Sağ dostlar. Bugün biz sizinle kağızdan gəmi düzəldəcəyik. İlk öncə kağızı tən ortadan qatlayırıq. Sonra isə yenidən tən ortadan qatlayırıq ki, sonradan qatlayacağımız üç bucaq eyni ölçüdə alınsın. İndi öncə bu tərəfi üç bucaq şəklində, sonra isə digər tərəfi üç bucaq şəklində qatlayırıq. Əyri olmasa daha yaxşı alınar. Sonra isə digər tərəfini qatlayırıq. Bax etdiyimiz şəkildə yenidən qatlayırıq. Sonra kənarlarını yapışdırırıq. Öncə bu tərəfini yapışdırırıq. Sonra isə bayaqki kimi digər tərəfini kliyləyirik və yapışdırırıq. Gördüyünüz kimi kağızı bu formada qatlayırıq. Sonra isə üç bucaq şəklində qatlayırıq. Öncə bu tərəfini qatlayırıq. Bu tərəfi qatladıqdan sonra çevirib bu birisi tərəfini də qatlayırıq. Və bu forma qatladıqdan sonra açırıq. Artıq gəmimiz hazırdır. Görürsünüz. Sağ olun.